Hamını salamlayıram, mən Gülyamin Xra sevimli dad kanalıma hoş gəlmişsiniz. Bugün bizim kanalda artık qış tədarükünə start verildi. Mən bugün çiyələk mürəbbəsi hazırlayıram. Çox asan və dadlı, əzilməyən bir üsulunu sizlərlə paylaşacağım. Bunun üçün mən burada götürmüşəm orta böyüklüyündə olan 3 kilogram çiyələk və 2 kilo yarım şəkər tozu. Beləliklə büyük qabla bir su dolduruyorum ve çiyelekleri bir başa suyun içerine əlavə edirəm. Bir başa suyun içerisinde çiyelekleri yaxşı-yaxşı yuyuram. Bunu belə onun için edirəm ki, belə etdikdə çiyeleklerin bir qədər əzilməməsinə köməkli edirəm. Yaxşı-yaxşı yuduqdan sonra götürürük. Suyunu sızı belə bir dəsmalın üzərinə yerləşdiririk. Hamısını yerləşdirdikdən sonra gözləyirik ki, dəsmal çiyələyin sularını özünə çəksin. Artıq bir qədər keçdi və dəsmal çiyələklərin sularını özünə çəkdi. Beləliklə çiyələklərimiz artıq su deyil. İndi isə mən bir-bir yarpaqlarını təmizləyəcəyim. Belə əziz izləyicilər, indi isə mən sizə yarpaqların necə asan təmizlənməsini sizə göstərəcəm. Götürürsünüz, heç nə, belə burursunuz, çox asan təmizlənir. Onda adama əziyyət vermir. Əgər burasında qalıbsa, yaşıl yer, bıçaqdan kəsib götürə bilərsiniz. Əzizlərim, çiyələkləri hissə-hissə yarpağını təmizləyib düzürük və şəkər tozunu da hissə-hissə əlavə edirik ki, suyunu çiyələk yaxşı bıraxsın. İndi yenə bir sıra çiyələklərdən düzəcəyim. Və belə-belə bir dəfə çiyələk və bir dəfə şəkər tozu. Belə-belə çiyələk qurtarana kimi qazana düzəcəyim. Və saxlayacağım 6-7 saat. Əgər hava elədir ki, istidirsə, xaladinlikdə saxlaya bilərsiniz. Yox, əgər eviniz sərindirsə, otaqda saxlaya bilərsiniz. İndi mən bütün çiyələkləri təmizləyib belə bu qaydada düzəndən sonra çiyələyi 6-7 saat saxlayacağam ki, suyunu bıraxsın. Belə bu qaydada və əziz izləyicilər 6-7 saatdan sonra görüşmək üzrə. 7-8 saatımız keçdi, amma baxıb görmüşdüm ki, mənim çiyələklərim şirə bıraxmayıbdı. Hər birimizdə belə bir hal ola bilər, çünki elə çiyələk var ki, şirəsini tez bıraxır, eləsi də var ki, heç bıraxmır. Və bunun üçün xırda bir amili nəzərdən keçirək və sizinlə paylaşmaq istəyirəm ki, əgər çiyələkləriniz şirə bıraxmayıbsa, heç də çarəsiz qalmayın, pis olmayın, çünki bunun da çarəsi var. Bilmirəm, bəlkə də çoxlarınız bilir, amma yenə də sizinlə paylaşmaq istədim. Məndə də gördüyünüz kimi çiyələk öz şirəsini bıraxmamışdı və belə qərara gəldim ki, qazın üzərinə asta xodda qazanı qoydum və yavaş-yavaş gördüm ki, çiyələklərin şirəsini bıraxmağa başlayıb. Əgər sizdə də belə bir halla qarşılaşsanız, yəni bu üsuldan istifadə edə bilərsiniz.
Artıq çiyələklər də şirəsini bıraxdığına görə qoyuruq ortaq odda qazın üzərinə və qaynara düşənə qədər gözləyirik. Qaynara düşdükdə qazın altını bir az da qaldırıb bir 5 dəqiqə qaynadırıq. Bizim çiyələklərimiz artıq qaynamağa başlayıb. Görürsünüz ki, belə bir köpüklər əmələ gəlir. Amma mən sizə ilk növbədə bu köpükləri hələlik yığmamağınızı məsləhət görərdim. Çünki hələ tezdir də, yəni vacib deyil çox da yığmaq köpükləri. İndi mən burada göstərəcəm, sizə göstərmək üçün yığmışam köpük. Bunu nəyə görə olmaz hələ ki yığmaq? Çünki görürsünüzmü, köpüyün altında nə qədər çiyələyin şirəsi var. Əgər siz bunu ilk görən kimi etsəniz, şirələri köpükləri yığsanız, yəni siz bir qədər çiyələyin şirəsini itirmiş olacaqsınız. Deməli, bu qədər çiyələkdən əgər siz 4 banka mürəbbə çıxacaqdırsa, belə köpükləri yığsanız tez-tez, yəni siz 3 banka əldə edəcəksiniz və sizə əl verməyəcəkdir. Elə bil ki, 1 banka uduzmuş olacaqsınız. İndi mən 5 dəqiqə qaynatdıqdan sonra kənara qoyacağım soyumağa yarım saat. Kənarda gözlədəcəyim. Bir də ki, kim deyir çiyələyi olmaz qatışdırmaq? Əlbəttə olar, hər bir mürəbbəni qatışdırmalısan. Çünki qatışdırmasan, nə bilərsən çiyələklərin aqibəti necədir, yəni nə edir orada, adamın ürəyi də partlayar. Amma qatışdırmaq olar, amma öz qaydasında, qatışdırmağın da öz qaydası var. Mən həmişə belə bir qaşıqdan istifadə edirəm, plastmasdır bu formada. Heç nə, belə qoyuruq düz. Və başlayırıq, yavaş-yavaş, ehmalca qatışdırırıq. Yəni, heç bir çiyələrə xətər yetirmədən belə qatışdıra bilərik, yəni. Gördünüzmü? Buradan da görünür ki, onlara heç bir xətər, zərər dəymir. Deməli, əziz izləyicilər, mən 5 dəqiqə qaynayandan sonra qoydum kənara, kənarda soyuyana qədər gözlədim. Bu isə ikinci səfər qoyduğumdur. Qoymuşam, yenə də qaynayır və indi başlayıram yavaş-yavaş kəflərini almağa. Artıq üçüncü dəfədir ki, qaynadıram belə və soyduram. Bu isə axırıncıdır, üçüncü dəfədir. Və bir daha soyutmayacaq. Əlbəttə ki, yavaş-yavaş kəflərini alırıq. Sonra da biraz qaynatdıqdan sonra pişib-pişməməyini yoxlayıb qazın altını söndürə bilərik. Artıq bizim çiyələk mürəbbəmiz də hazırdır. Mən gördüyünüz kimi altını keçirdim və üzərində qalan köpükləri də yığdım. İndi isə yoxlayaq görək bişib ya yox. Və sizə göstərmək istəyirəm. Əzilməyibdir. Buradan görsənən göstərmir. Diri də qalıb həmsi. Və məti də çox gözəldir. İndi isə yoxlayaq görək. Həqiqətən də bişib, yoxsa yox və yaxud da bişəndə necə olur? Deməli, bişib-bişməməyini necə yoxlayırıq?
Belə bir qaşıqdan suyunu götürürük və axıdırıq. Və damcılar sayırıq. 1, 2 və 3-cü damcını da boş qaba tökürük. Belə damcıladırıq. Görürsünüzmü, axırıncı biraz soyduğuna görə gec düşür. Deməli, mürəbbəmiz hazırdır. Yəni, şübhəmiz olmasın. Yəni, pişib-pişməməyini belə yoxlayırıq. Çirindən tərpənmir. Ortaca qalıb. İndi isə mən mürəbbələri bankalara, isti-isti bankalara yığacağım. Ağzını da təzə qapaqla örtəcəyim. Belə əziz izləyicilər, artıq qaynardı mənim mürəbbəm. Bankalar köhnə banka olsa da olar, amma məsləhət görərdim ki, təzə bankadan istifadə edəsiniz və mən belə qaynar suyun içərisində qapaqları biraz saxladırıq ki, mikrobu zadı götürmüş olsun. Yəni, kir varsa, mikrob varsa yox olmuş olsun. İndi isə bankalara düzə bilərik. Siz elə edin ki, yəni bankalara yığarkən elə bil ki, meyvələri bir yerə düşməsin. Elə edin ki, həm suyundan yığa biləsiniz, həm də meyvələrindən. Gördüyünüz kimi mən mürəbbənin hamısını bankalara doldurdum və ağzını möhkəm örtüb ağız aşağı qoydum ki, su olsun biraz. Məndə alındı 3 kilo çiyələkdən. Məndə alındı gördüyünüz kimi 3 banka və 1 banka yarım. Ebi yoxdur, bunu da özümüz yiyərik. Üçünü isə qış üçün saxlayacağım. Çox sulu da olmayıbdır. Buradan görsənmir, qatıdır və əzilməyibdir. Yəqin ki, fikir verdiniz. Hazırlayın bu qaydada, pişman olmarsınız. Çox asan və sadə bir yoldadır. Yəni, özünüzü əziyyətə vermirsiniz. Yəni, qorxmaq lazım deyil. Bir söz var, qorxan gözə çöp düşər. Bir şeyin üstündə çox narahat olanda və yaxud da çox çalışanda o şey alınmır. Belə, bu qədər əziz izləyicilərim, artıq videonun sonuna yaxınlaşdım. Əgər bu videonu bəyəndinizsə, mənim hazırladığım bu üsulu bəyəndinizsə, kanalıma abunə olmağı və like etməyi, bu videonu unutmayın. Aşağıda da öz fikirlərinizi yazmağı yaddan çıxartmayın, çünki sizin fikirləriniz mənim üçün çox maraqlıdır və önəmlidir. Sağ olun, sağlıqla qalın.